Sabirabadda ölümlə nəticələnən avtomobil qəzası baş verib. Reportun məlumatına görə hadisə səhər saatlarında rayonun Şəhriyar kəndində qeydə alınıb. Belə ki, KAMAZ markalı yük maşını ilə VAZ-2107 markalı avtomobil toqquşub. İlkin məlumata görə qəza nəticəsində bir nəfər ölüb, daha bir nəfər isə xəsarət alıb. Onların şəxsiyyəti dəqiqləşdirilir. Faktla bağlı araşdırma aparılır.